80 min gəlinə, 80 min qıza, 80 min ərgənə dula da vermə. Allah oydu Allah. Bir atı bir şəhərdən baha qaldırdı, qoydu Allahın dərgahına. Yəni, mənim əzizlərim, Allah Taala yeryüzünə özünün aşıqlarını səslə indirdi. Sözlə indirdi. Ləhni Davud deyilən, Davud ləhcəsindən, Davud avazından indirdi ki, qoy cismani cəhətdən gödək olan insan ömrü mənəvi cəhətdən 1000 dəfə ondan çox uzun və sonsuz bir aləmə varsın. İnsan o sonsuzluqla yanaşdı. Ona görə bugün ruhun, mənəviyyatın, gözəlliyin, eşqin, sevginin, işığın, səmimiyyətin Allah kəlamının gecəsidir. Bax, Muhammad bu deməkdir. Bax, Azərbaycan xalqı bu deməkdir. Fikir verdinizmi bu gecədə? Bir dənə də olsun bayağı hərəkət olmadı. Mümkün də deyil. Çünki Muhammad elə bir tezimdir ki, qoymaz sən o cızıqdan çıxasan. Qoymaz ədəb ərkan olan yerdə ədəbsizlik eləyəsən. Elmlə, ədəblə tapılar şərəf, bir varı olmasa nə lazımsa də Füzuli demişdir. Elminlə ədəbini bir-birinin içərisində yoğurub yapan Muhammad, bax budur ki, onun nəhəngləri, canlı heykəlləri, o adına səcdə elədiyimiz kişilərin müqəddəs davamçıları bugün bu səhnədə sizin, bizim xalqımızın, millətimizin ruhuna laylə çaldı. Ona görə mən bugün böyük məmnuniyyətlə Sabir müəllimə demək istəyirəm. Böyük Xəlil Rzanın misraları yadıma düşür. Elə ki, dərk elədin öz kişi qüdrətini, zağlı bir qılınç kimi kəsmək məharətini, ilədiyin bircə gül sənin bütöv cənnətin, sığındığın gülşəci kəhkəşən imarətin, bir istəkən isti çay ən böyük ziyafətin, heç bilmirsən verilib-verilməyib qiymətin, bircə onu bilirsən oğlusan şeiriyyətin, oğlusan sənətin, oğlusan həqiqətin. Elin oğlu olana, xalqın oğlu olana, millətin oğlu olana, ruhun oğlu, sazın, tarın, muğamatın oğlu olanlara eşq olsun ki, onlar zaman zaman Azərbaycan xalqını tərabətli saxlayırlar. Bax, o kişilərdən, o oğullardan, o nəhənglərdən Çahargəh Sabir adından muğamat tarixinə daxil olmuş və o tarixdə əbədi qalacaq. Bu kişinin mübarək gecəsinə eşq olsun sizlə bir yerdə. Mən böyük məmnuniyyətlə bu nəhənglər qarşısında baş endirirəm. Bir daha sizin qarşınızda bu böyük məhəbbətə görə, muğama olan sevginizə görə baş endirirəm və bizim sevimli müğənnimizə, günahkarımıza, səbəbkarımıza, ustadımıza, Sabir Mirzəyevə söz verirəm. Hörmətli yubilyar qoy öz yekunlaşdırsın gecəyə. Çox sağ olun. Hörmətli qonaqlar, bacılar, qardaşlar, xanımlar, ağalar. Mən söz tapmıram deməyə. Bu düzdür, bu gün qar yağış yağmadı, özünüz bilirsiniz bu. Ayın 7-sindən keçdi onuna, onundan keçdi 23-nə, 23-dən keçdi 26-sına. Hələ dünənləri axşam elə istəyirdik, söhbət eləyək, dedilər, səhər soğuğun olacaq, qar yağacaq, 8 dərəcə maraz olacaq, yenə batdıq. Amma gün olsa da hava çox soyuq idi. Siz zəhmət çəkib gəlmişsiniz bayaqdan, təxminən bir məclisimiz başlayıb 3 saatdir, ancaq siz gəlib oturmuşsunuz burada 4 saatdir. 4 saat dəyərləşmişsiniz burada. Sizə öz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Necə bildirirəm, onu da özüm bilmirəm. Çox böyük hörmətə, diqqətə layiq adamlarsınız. Şəxsən mənim sənət dostlarım. Birinci başda Sara xanım. Yaşca da bizdən böyük, sənətcə də bizdən böyük. Bizdən kiçik, yaşca. Sara xanıma, mənim elə buradan belə başlayıq. Dostum, və yaxud, öncə Səfa müəllim dedi,
Biz üçümüz bir vaxt çıxmışıq, dostum Arif müəllim. Düz 41 ildir, dostum İslam Rızayev. Elə 41 ildir də Hacı Tələt, day Hacı Tələt. Həm biz təmizdən aşan zat adamlarıq. Həm mənim dostum, böyük qardaşım, Əlbaba müəllimi özünüz yaxşı bilirsiniz. Mənim ilk səhnəyə çıxışım Əlbaba müəllimin mahnıları ilə olub, İslam müəllimin oxuduğu bəstəniyərlə olub. Ümumiyyətlə, mən ömrüm boyu başlanğıcda Əlbabaya, Əlbaba müəllimə, yəni bəstəkar müğənni ilk dəfə buyu olub, qulu ilə olub, ancaq bu özü vermirdi, qulum ki gedirdi. Əlbaba müəllim mahnıları ilə başlamışam. Allah nə qədər ömür versə də onunla da qutaracaq. Hələ yenə də var, mahnılar yazır, bəli, oxuyacam, ölməsə yüzək qalsıq, hə, Əl-Tələt müəllim. Canəli bayaq özü biz əmi oğluyuq, bir zonadanıq, atalarımız xanəndə, mən olmuşam onu bilmirəm. Canəli dostum, biz ailəvi dostuq, mənim sənin, bunların heç birisində mənim sənin yoxdur aramızda. Bunların hər birisində ərkdə eləyə bilərəm, nə də lazım olsa istəyə də bilərəm. Yəni bu, səfa, nə dər deyim, dayan hələ. Səfa, biz müğənnilərə, məhsən hamıya, hamı üçün əzizdir. Çünki hamı, onun, buradakıların hamısından onda material var. Axtarır, tapır. Amma deməli, Arif müəllim, mən, Süleyman, bizim üçün hər çıxışında, harda olsa, necə olsa, bütün çıxışında bizim üçümüzün adını çəkir. Yəni, bizə görə, özünün dediyinə görə, bizə görə gəlib səhnəyə çıxıb. Qaldı o 41 il, 42 il söhbətin dedimi, onun hamısını, bax, bu Tarizan Firudun Ələkbərovla, Gəncədən belə, Cəlilabaddan, Lənkərandan, Qubadan, Qusardan, hamısını bax, bundan olmuşam. Sonra da kirvəmlə. Nəysə, bunların hamısı mənim qardaşlarımdır. Hamısına öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Ürəkdən onlara çox sağ ol. Ən həyatda ən gözəl xoşbəxt nə abarsam, onlara bildirirəm. Sonra mənim ən yaxın dostum, canım, cigərim, hansı ki mənim oxuduğum ilk mahnıların, ilk təsniflərin hamısını bu ansambl çalıb. Baba Salah onun ansambl, ilkini. Onun da rəhbəri Ağa Səlim Abdulhacı Ağa Səlim Abdullayev. Sənəti göz qabağında, gözəlliyi, insanlığı, yaraşığı, qabiliyyəti, bütün incə sənət işçiləri bilir. Əfsus ki, arzu elərdim məndə də olsun, ancaq deyəsən ola bilməz. Çox qabiliyyətli qalacaqlı insan sənətdə də, necə deyirlər, püxtələşmiş, indiki 20-ci əsrinə, 21-ci əsrə girmişik. Onun ən böyük tarizanlarından biri qaldı, qabiliyyətli, qanacaqlı birinci ağa, Mirnazim. Dünyanın hər yerində olub, elə Ağa Səlimlə, Firuzlə. Mənim dostum Firuzun mən dünənləri xahiş elədim. Tarın da götürüb gəlsin bura. Tarını da götürdü gəldi. Amma gör, ondan nə ancaq o da inciyə bilməz. Çünki ona dünən prezidentimiz, çox sağ olsun, əməkdar artist adı verib. Təbrik edirəm buradan, ürəkdən onu təbrik edirəm. Can sağlığı arzu eləyirəm. O da gəlib oturmuşdu buradakı, yəni lazım olsa mən də çalaram. Sonra mənim dostum gəlmişdi bura. Sağ olsun, özü dedi, mən qulaq asıram qarifeylərə. Əyyub Yağubov gəlmişdi bura, indi oturmuşdu orada. Mən onunla görüşdüm. Ümumiyyətlə bütün ansambla, bura gələnlərə, çıxış eləyənlərə, bax, dayan elə, Asnava Poloşnik turus demiş ki, hamıza can sağlığı. Qaldı Zəlimxan Yağub mənim
en çok sevdiğim şair, o bizim kesici dilinde derler, pergar, dayanmadan elə bil o sözlerin hamısını elə ehtiyaç için yığıp saklayıp danışmağa da pergar, şehir demeye de pergar. Hamıza can sağlığı, uzun ömür arzulayıram. Milli Məclisin nümayəndələri buradadır, millet vəkilləri, onlara da can sağlığı arzu edirəm. Onlar bəzən o Milli Məclisə geciksələr də burada gecikməyiblər. Fəzail İbişov, Mirkəzim ağa getdi. Aa, bu mənim daimdir, daha yardımdan da İbrahim müəllim. Da onun nəyindir? Hamıza can sağlığı. İndi görüm elə, oxuya bilsəm, biraz da sizin için oxuyum. Ha? Ondan sonra görək ne deyərik. Alimin, alimdir, səddardır, bunlar benim nətər deyim, balacaq bazı uşaqlarımdır. Çünki səfərlə bir yerdə böyüyüblər, səddar bizim evin ailənin üzvü olub. Alimlə də mən qardaşam, özünüz bilirsiniz, nərddə oturam, nə olsun? Can sağlığı, Mehmet qardaşım, hamısını gerek deyə bilmirəm də. Hamıza can sağlığı arzu edirəm. İndi o qədər çağırgahdan danışdınız. Mən yapışmışam indi bunlardan. Heç olmasa çağırgah eləməyək də, bir gün başqa bir şey eləyək. Bu da deyir elə. Eləyim, eləməyim. Mən... Neyinim deyim de. Hakim Xani özü özünü gösterdi şehriyle, özü de yazmışam orada, özü de oturup de gözümün kabağında hanımıyla. İkisi de musiqinin El Baba Mehmet'indir. Səfərdəyəm, səfərimi vurmamışam başa hələ. Səfərdəyəm, səfərimi vurmamışam başa hələ. Arzularım, əməllərim, baxınmayıb daşa hələ. Arzularım, əməllərim, baxınmayıb daşa hələ. Yaralanmışam, ha, başım satlanmışam. Ömür deyir qazanmışam, ürək deyir yaşa. Ha, ömür deyir qazanmışam, ürək deyir yaşa. Ha. Çeviri ve Altyazı M.K.
əcəb əncamədir, gör dərdi kimdəndir, həvə kimdəndir. Əhlini yandırıram bu şeiri suzinə kimdən Əsirlərin ilahi sədasıdır müqamat. Əsirlərin ilahi sədasıdır müqamat. Zamanlarından əsir. Zamanların naləsi nidasıdır müqamat, müqamat. Dahilərin kemalının zirvəsi, ey müqamat, dahilərin kemalının zirvəsi. Rastın səyyahın şurun nəvasıdır müqamat. Qadir insanları nəzərləri, ariflərin gözünün ziyasıdır müqamat. Müqam müqəndilərin məharət meydanları, ey müqam müqəndilərin məharət meydanları, üslubi dəsti xətti, üslubi dəsti xətti ifasıdır müqamat. Böyük İbni Sinanın
dilinin sinanın sözünün fəhsəfəsi Eşk əhlinin dərdinin dəvasıdır müqamat Fərhadın bir sütunlar yarıb keçən tişəsi Ey Fərhadın bir sütunlar yarıb keçən tişəsi Məcnun sənə başının ey, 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 ey. Məcnun sənə başının havasıdır müqamat Rudakı Əbdülqadir Rudakı Əbdülqadir bir mövsüm nəvvabların Ecazi, möcüzəsi, zəkasıdır müqam eyləyəmək Əqlin, hissin, şuurun, diriliyin təntənəsi Qəni, insaniyyətin əsasıdır müqam Gülüm təzə xəbər deyil Yarın yerdən incməyim Yarın yerdən incməyim Gülüm təzə xəbər deyil Bu yolda mən çəkmişəmsə zülüm tədə xəbər deyil Məndən əvvəl yana yana Gəlib getdin əşələri sənsiz yanıb külə dönsəm Gülüm tədə xəbər deyil Ay neyli əsəl Neyliyəsən Həsrət elə sevənlərlə bir doğulub Əllərinə yetişməsə əlim təzə xəbər deyim Eşqin ilə nələr dedim Gecə gündüz gələr dedim Dodağına taxınmasa dilim təzə xəbər deyil Desələr Zəlim xan ölüb Desələr Zəlim xan ölüb göz yaşını car eləmə Tamaşa qıl bu karvana Ölüm təzə xəbərdən yələdələdən Yər yər ama o namalar ney Ma yər Ardəy sevgilim Dilir mən əhidərdə Dəndən başqasını sev Üstədən əlürəm Neynim ki hərdəm Məni qoyub Məhir yana gözlərin Üstədən əlürəm Neynim ki hərdəm Məni qoyub Məhir yana gözlərin Məni qoyub Məhir yana gözlərin Kipriyin xəndəldir qaşları kəmi Yıxdı
dediler canlasın, etmezdim güman. Çalacaktır beni kana gözlerin, dediler canlasın, etmezdim güman. Çalacaktır beni kana gözlerin, çalacaktır beni kana gözlerin. Kime söyleyim, kime yalvarım, getirimdir beni cana gözlerim. Eskime söyleyim, kime yalvarım, getirimdir beni cana gözlerim. Getirimdir beni cana gözlerim. Vahidem sevgilim bende kalır. İnnaşer gözlerimden kalıram. Nece deyim sana, gömle yanıram. Benim de yaptırdım yama gözlerim. Nece deyim sana, gömle yanıram. Benim de yaptırdım yama gözlerim. Benim de yuvar tuttum yana gözlerim. Getirdin beni kana gözlerim. Benim de yuvar tuttum yana gözlerim.